Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində parka baxan binada 6 mərtəbəli binanın 4-cü mərtəbəsində 2 otaq, ümumi sahəsi 64 kvadrat metr olan mənzilimiz satışa çıxmışdı. Mənzilin dəhlizində, dəhlizdə belə bir şkaf yığılıb. Sonda qiymət deyiləcək, mənzilimiz əşyalı satılır. Sanitar qovşaq bir yerdədir. Mənzilimizin mətbəxidir. Mənzilimiz tam əşyalı satılır. Sonda qiymət deyiləcək. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Parka baxan binadır. Mənzilin özü də parka baxır. Mərkəzi istilik sistemidir. Qupça var. Bura mənzilin yataq otağıdır. Mənzilin baxışıdır. Mənzilimiz parka baxır. Burada mənzilimizin zal hissəsi. Mənzildə Wi-Fi-dan tutmuş damafona kimi hər şey var. Mənzilimizin qiyməti 89.000 manat təşkil edir. Qupça var. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrələrimiz var. Buyur və əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.